Salam, real intervyu efirindəyəm. Koronavirus pandemiyası davam edir və hələ ki dünyada COVID-19 ilə mübarizənin ən effektiv yolu peyvəndlər hesab olunur. Və elə peyvəndlərdən eyni zamanda ümumiyyətlə COVID-19 ilə bağlı dünyadakı vəziyyətdən danışacağıq və bu vəziyyəti bizə iqtisadçı həkim olan Mir Alan Amerika Humanitar Cəmiyyətinin təsisçisi və rəhbəri, Azərbaycanın böyük dostu Ağabey Azərbaycan dilində danışacaq. Ağabey müəllim, xoş gəlmisiz Azərbaycana yenidə. Biz sizinlə bir neçə ay öncə, təxminən 1 il olacaq demək olar, görüşmüşdük, o zaman Vətən müharibəsi ərəfəsidir. Bəli, bəli. Bəl. Və bu gün siz yenə Azərbaycandasınız və çox maraqlı bir mövzu ilə sizinlə söhbət bəl. edəcəyik. Bəli. Bəl. Ağabey müəllim, bax siz bir həkim olaraq Ötən illə müqayisədə bu il COVID-19 ilə bağlı dünyada vəziyyəti necə dəyərləndirirsiniz? Nəzərə alaq ki, həm Almaniyada yaşayırsınız, həm Amerikada dünyanı gəzirsiz. Nələri müşahidə edirsiniz bir həkim kimi? Bəli. Bəli, hər şeydən əvvəl bütün bağçı qardaşlarıma salam deyirəm. Mənə buyurdular, mənim adım Ağbaydır. Bundan əvvəl bu pandemik xəstəliyi e, var idi. Ebola var idi, hayıfa var idi. Ee, sonra e, MERS vardı, SAR vardı, bunlar pandemiydi. Ve aşağı yukarı bunlar hamısı e, e, tedavi olundu ve aşağı yukarı bir hayfadan başka, yani siz espit değilsiniz, ondan başka hamısı e, aradan gitti aşağı yukarı. Ama bu hastalık e, aslında... eee Kolombiya Universitetinin eee tədqiqatçıları ki gizli gediblər Çində və tədqiqatlar aparırlar 215-dən başlayıb Çinlilər tərəfindən. Nə nə 2019-da. Və insanların da əgər direnci olmasa, məsələ ağızlarında əgər ki ağızlarını bunlar fars antiseptiklə və məsələn alqoldur, bilmirəm ambroksaldur və ya ayrı şeylərdir. Onunla qarğara elə məsələr, burunlarına çayk məsələr bu gəlir aşağıya və ta ölümə qədər səbəb olur. Hı -hı. Onun üçün bu bizim bildiyimiz xəstəliklərin içində bizim əlimizdə olmayan immuniteyi yuxarı aparmaq və bir sürü dərmanları var. Bir də kimən burda onun çox məqalələr yazmışam onun haqqında. Medisin azadayı hər kəs istəsə gedib tapıb oxuya bilər. Eee bunlar səbəb olur ta ölümə qədər aparır. Bu çox təhlükəli yeni bir şeydir dünyada və İndiya cəndə 40 milyondan çox adamı aradan aparır. Əziz müəllim, bax sizin ətrafınızda olan insanlar ya xəstələr deyək, müraciət ediblər sizdən Bəl. məsləhət alıblar, siz onları müalicə etmisiniz. Yəni ağırlaşan insanlarla bağlı nə deyə bilərsiniz? Hansı ağırlaşmaları görmüsünüz? Yəni çox vaxt insanlar artıq ətrafında bu ağırlaşmaları görəndə ə, tam bir şəkildə artıq mübarizənin qaçılmaz olduğunu görür. Biz indi gələcək təbi, bu peyventlər məsələsinə, amma bu ətrafda ağırlaşmaları necə müşahidə etmisiniz? Vallah mənə burada 100-dən çox Bu sarım və xub mən burda 32 ildir gəlirəm. Ta özümün 5000-dən çox xəstələrim olubdur bu 32 ildə. Özümə müraciət eləyəm. 100 kişidən çox ki müraciət elib bir nəfərdən başqa hamısının çünki məni biliblər, tay hiss eliblər. Mən onlara demişəm ne eynəsin, heç birisi xəstəxanaya düşməyib. Birisindən ki çox geç gəldi. Bu ağırlaşanda بوردا من خسته خانه لاره بوردا گیت میشم. بیزیم خسته خانه دا یونی کلینیک که من اشلی رم هومنیتار اوردا بیز اونارون حکومت اونارا بو کووید 19 خسته لرنی گندر میر. اما آلمانیا دا و آمریکا دا من بیزده مخصوص اکسیژناتورلار وار. یعنی Bir maşinələr var ki, xəstə ki çox ağır olur və pulsoksimetr, yəni oksimetrəsinin dərəcəsi 94-dən gəlirməsəm 70-ə, 60-a qədər gəlir və ondan aşağıya da gələ bilər, düşür, onu o maşinəyə elə bir ki, ürək əməliyyatlarda olan maşinəyə oksigenatora ona bağlayırıq. و او خسته بیر آیا قدر اولوبدی که او مکینه خسته این قانون آلور تمیزلیر، گیره وریر و بو چوخ آغر پیس خسته لخته چون که خسته مخصوصا گویسونده دوشنده یا مثلا قانونده گلنده یعنی می گلنده فیلان چوخ پیس آغرولار ایجاد لیر Onun üçün buna gərək bu xəstəliyi hər kəs hər insan gərək diqqət eləsin ki bu xəstəlikat o tutulmasın. Aha, ağa bey müəllim, sizin açıqlamanızı oxuduq. Bəli. Və qeyd edirsiniz ki, peyvənd vurdurmayan insanlar çox kobud təsəssüsənə deməliyəm dəlidlər. Yəni daha doğrusu da vurdurmaqdan imtina edən insanlar. Bəli. Yəni necə bilirsiz, peyvənd ümumiyyətlə xəstəliyin Ə, keçirilməsinə, xəstəliyin ə, belə deyək, müəyyən dövrlərində necə təsir göstərir. Bəli. Peyvənd vurulanda da insan xəstəliyə yoluxur, amma ə, qeyd olunur ki, yoluxma olsa da ağrılışma və ölüm halları çox gəlinmir. Bax gəlin bunlardan danışaq ki, peyvənd bizə nəyi qazandırır bizim immun sistemimizə. Buyurun. B bəli. Baxın dünyada bir sürü əvvəl ölücü xəstəliklər var idi. Hamusunun peyventləri çıxdı və bir surunun peyventləri qullanıldı və xəstə Allaha şükür bu 21-ci əsrdə qurtuldu. İndi koronavirus ki bunu çıxardılar, bunlar böyük məmləkətlər bilirdilər. Əvvəl istadılar siyasətlə munu qarışdırsınlar. Ə ilaçlarının qabanını tutdular filan, amma Bir sürü məmləkatlar, zəif məqquba kimi ayrı məmləkat özləri iłaçlarını çıxardılar. Və sonra böyük şirkətlər, məsələn, Almaniyada bu BioNTech iki türk qardaşlardır. Ərarvad bunlar ilcüncə kanser üzərində tədqiqatlar aparırdılar. Tədqiqatlar çədilər. Sonra bun bunun üzərində təqaqət 2 ildir tədqiqatlar aparırlar. Bəli. Və, və bu peyvəndə çıxara bilər. Bakın bu bir bu peyventler bir altı yedi tane peyvent var. Peyvend eğer insanın tut, vurmuşsa e, ve e, ins veya tutmuşsa ne kadar ağır tutsa onun antiteli teli antibodı değiller İngilizcesi. ya Almanlar antikorperi yani Almanlar değiller o daha yukarı olan. O bak peyvende gerek. ehtiyacı yoxdur. Am ondan başqa hər kəs kərak bu peyvəndə olsun. Əgər ki titer aşağı olsa, yəni e, miqdar aşağı olsa, miqdar nə qədər olmalıdı ki, ağabey müəllim? Var ha? orada belə bir rəqəm. Yəni antitel deyirik, onun miqdarı nə qədər olmalıdı? Vallah onun miqdarı e, normal miqdar ki, 9 və ya 10-dur. Heç olmasa 3 2 misli ta 3 misli daha yuxarı s olması lazım. Aha. Ta 10 mislinə qədər gedə bilər bu. 10 mislinə qədər. Çox təzə indi yeni istirlər, yeni bir miqdarlar təyin eləsinlər ayrı anti tel. Çünki antiviruslar da özü mutasiyalarını elir və dəyişilir. Çünki 200 məxususən bu təzəki düzəlibdi delta formu Yəni delta dalğası və bundan sonra ilin axirində birisi inkişaf edəcək. 370 dənə dəyişik inkişaflar olacaq, əgər qabağını tutmasalar. Və bu da 30 34-dür və o çox da təhlükəlidir. Avropanın özünün qəbul etdiyi müəyyən demək ödənişlər var. Orada Geydonur, əsas orada qeyd olunur 3 əsas şirkətin peyvəndi hansı ki Avropa birliyi tərəfindən Mən bu təsdiqlənir. Mən sizə Ərzəliyev. Birincisi ə, İngilis ə, İsveçlə çıxardı. Yəni Oxford Astrazenecadır. Bəli. 19-un axirində bu peyvənd başlamışdı çıxmağa. 2019-da. Bəli. Və heyvanlara əvvəl vururlar, sonra ə məhəbbətlə gönüllülərə burala belə-belə gedir qabağa. Bu o vaxtan vuruplar bir il görüblər ki, qalır. Amma bir dana təzə Duke Universitəsi ki, North Carolina-dır. Cimali Carolina, bəli. Bəli. Və 3M-nən barabr bir çıxarıblar ki, bu inşallah bazara gələcək. Biden də onun üçün deyirdi ki, 2023-də hamısını kəsəcək qabağını ya ayrı şeylər üçün, ayrı peyvəndlər üçün bu bütün nə bu no RNA və hətta DNA virusu ussa aradan aparır. Aha. Amma ağabey müəllim, bu gün bizim istifadə etdiyimiz, yəni insanlara vurulan peyvəndlərin bütün hallarda, yəni siz qeyd etdiyiniz o necə deyim, təsir imkanlarından aslı olmayaraq ağırlaşma və ölüm hallarına birbaşa təsiri var. Yəni onların qarşısını alır. 100%. Yüz. Aha. 100. Bax bu tamaşaçılarınız üçün çox vacibdir. Tibdə bir əvvəlan bunu deyim. Biz hamımız Allahın bəndəsi yox. Bəllə olmaz. Ola bilər birinin immunitetində çox böyük problemlər var. Və biri də məsələ, raq var beləsində. Xərçəng xəstəliyi. Xərçəng xəstəliyi. Xəstəli. Amma göstərişlər var, vaya, bəli ayrı ağır xəbər. Bu virus da elə pis bir şeydir ki, oralara ə girişir Vəli. və onu meydanə daha təzədən çıxarır xəstəlik imkan yaradır. aradan. Apar. Amma normal olaraq bir insanı nəzərdə tutarsa, normal olaraq bir insanı nəzərdə tutarsaq peyvənd 100000-də birisi yaxşı peyvənd. 100000-də birisi ya ikisi xəstələnə bilər. Hı -hı. Ağır. Yəni peyvənd vurandan sonra so, xəstələşmə faizi də aşağı düşür. Bəli, çox çox. Peyvənd vurmasazsınız 100 kişidən 50 kişi tut tutur. Ümum Azərbaycan da indi hər kəsdən sormuşam, belə 4 rəqəmli bir artıq statistika ilə biz razılaşmışıq. Bəli, bəli. Bunun da 50 faizi immunitəsi yaxşıdır. Sitokin toyu yan ona səbəb olmur. Və e, bu lizin girəmir. Çünki e, və vitaminlər alır ki, mən onları indi sayacam sizə. Bunlar çox mühümdür vitaminlər. Çox böyük effekti var. Çünki e, bəyaz hüceyrələrin miqdarını çoxaltdır və bilhəsa e, bəyaz hüceyrələrin çıxarma mekanizmasını yani sülük iliğinde eee çıxardır. Ve bu eee miqdar, bu əndaza çox-çox mühümdür. Çünki siz peyvand vurmasaz %2 ölüm təhlükəsi var. Peyvand vursaş 100 mində 1 nəfər ağır xəstə ola bilər. 1 milyonda da 2 nəfər ölə bilər. Deməli kifayət qədər böyük biz rəqəmlər görürük. Böyük bir fərq görürük. Çox, çox böyük fərq. İndi bir şey deyim, ağa bey müəllim, baxın Avropada da artıq ıı, peyvənd icbari bir şəkildə keçir. Əlbəttə. Yəni Avropada insanların peyvəndə münasibəti necədir? Bax, adi vətəndaşların hamının yaxçıdır. Aha. Hamının yaxçıdır və Avropada bu gün məsəl Almaniyada mən sizə göstərim, belə sizə telefonunuzu zəəturlar 2 dəfə atdıqdan sonra. Əgər bu sizin telefonunuzda ya dəftəriniz olmasa, sizə hətta restorana da yol verməzlər. Ha, yəni artıq Avropada da bu qaydalar tətbiq olunmağa başladı. Bəli, biz... bəli, bəli. Alman yada bu olmasa siz restorana girənmasınız. Şeyə girənmasınız, hətta avtobuslara qoyulursunuz. Hətta avtobuslara belə qoyulurlar. Bəli, bəli, bəli. Çünki bağışlayasız birində murmur tutur o 3 nəfərə verə bilər. Anladınız? Yəni anaşaq 3 nəfər. Yoluqdıra bilər, bilər, daşıyıcı ola bilər. Ağayev müəmm, ümumiyyətlə ikinci dəfə yoluxma faktları varmı? Razılaşmırsınızmı? Bəli. İkinci dəfə yoluxma faktları ilə razılaşmırsınız? İkinci dəfə mən özüm 3 dəfə tutmuşam, amma çox sayib. Koronavirus. Bəli, bəli. bəli? bəli. Çox maraqlıdır. 7 dəfə xəstan olubdu. 7 dəfə tutubdu, 7 dəfə. Aha. Amma Çünki vitaminləri yeyir filan çox zəif keçib. Bax e, deyirlər ki, ümumiyyətlə koronavirusa tutulan şəxs çoxlu vitaminlər qəbul eləməlidik ki, immun sistemini möhkəmləndirsin. Bəli, mən bəli. bunu sa sayımsın. Buyurun doktor. Bəli. 1 vitamin A 20 min vahid gündə bir dəfə. 1 sonra vitamin B6 100 mg. Sonra vitamin D 3. Hıhı. 2500-dən 5000 vahid. Sonra vitamin E 400 mg. Bu bu 4 dənə. Aha, buyurun. Bu 4 dənə vitamini bunlar yağda əriyəndilər və bunlara gərək ki ə, şeydə ə, یک یاغلی یمک دان یا صبح یا گنارتا یا عصر مثلا صبح بیاید ترا یاغیه یا سیزیان من یمکی بود بدنده داریشن سورا ویتامین ج هم میده بیش از کی دن کرونا ویروس ولانده یعنی سوختای مک دکرونا ویروس بی من 30 سال گانهان 1 گرم بوردم صبح این سوختای Yəni immunitəni elə yuxarı aparırdı ki, virus aradan getirdi. Bir də zinc 25 mq. Bunlar da ki, vitamin C-i ya vitamin C siz gündə 2 dəfə 750 mq-a qədər yeyə bilərsiniz. Bir də zinc 25 mq. Bunları bərabər su ilə hər vaxt səhər gündə içə bilərsiniz. Ağam, əmək təşəkkür edirik. Mənnətlər studiyamıza gəldiyinizə görə və birbaşa da belə bir vəziyyətdə insanlar üçün, tamaşaçılarımız üçün zəruri olan məlumatları çox dəqiq şəkildə, təfərrüatlı şəkildə izah etdiniz. Mənnətdarıq sizə. Xahiş edirəm. Xahiş. Bu mənim borcumdur məmləkətimə. Çox sağ olun. olun. Qeyd edək ki, studiyamızın qonağı ixtisaslı həkim olan Mir Humanitar Cəmiyyətinin təsisçisi və rəhbəri Azərbaycanın böyük dostu Ağabey Azərbaycanlı idi. Biz Ağabay müəllimlə COVID-19 ilə bağlı dünyadakı vəziyyət və peyvəntlərdən danışdıq. Sağ olat qalın.